Dağlıq Qarabağda müharibənin kənarda müdaxilə nəticəsində baş verdiyini düşünmürəm. İqaz mətbuat aza istinadən xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin bugün keçirilən ənənəvi illik mətbuat konferansında Dağlıq Qarabağda müharibənin niyə məhz indi baş verməsi barədə suala cavabında bildirib. Beynəlxalq hüquq baxımından Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Vladimir Putin Dağlıq Qarabağ münaqişəsi zonasında indiyə kimi də hərbi toqquşmaların baş verdiyini xatırladıb.